Bakı şəhəri Süleyman Rüstəm 10 ünvanında yerləşən tarixi binanın sökülmək təhlükəsi var. Bunu Salam Sinema Bakı kinoteatrını məhz burada kirayələyən şəxslər iddia edirlər. Onlar bir müddət ki, burada kino nümayişləri, sərgilər və təlimlər keçirir, müzakirələr aparır. Təşəbbüskarların sözlərinə görə, dünən binanın əsli sahibi məkana baş çəkib və binanı tərk etmələrini tapşırıb. O bildirib ki, binanın sökülməsi üçün sənədləri var. Qeyd edilib ki, bina rekonstruksiya işləri üçün bağlanacaq. Amma məkanın dağıdılmaması üçün kinoteatr üzvləri və ictimai fəallar binadan çıxmaq istəmir. Media təmsilçiləri, çox-çox xahiş edirik. Bütün media bir yerə yığılsa, bir nəfər bizdən təmsil eləsə ki, bizim burada tərəfimiz nədir? Sadəcə Salam Sinema deyil, bizim tərəfimiz binanın qorunmasıdır. Ona görə xahiş edirik bütün media nümayəndələri. Bir yerə yığılsa, bir nəfər bizim tərəfimizdən rəsmi açıqlama versə, rəsul xahiş eləsə, bura buyura bilərsə, rəsul. Bizim tələbimiz nədir? Bunun aranızda canlı yayında olanlar da, olmayanlar da. Salam dostlar. Saxlayın qarda. Bir dəqiqə. Dişənə fiş. Səyət. Bir dəqiqə. Salam dostlar, mənim adım Rəsul Uzalıdır. Mən Salam Sinemaya aid deyiləm, savcı buranın rəqiblərindən biriyəm. Mən şəhər sakiniyəm, fəal şəhər sakiniyəm. Və biz istəyirik ki, bu bina qorunsun. Bizim yeganə tələbimiz odur ki, bina status verilsin, abidə status verilsin. Amma buradan uşaqları məcbur çıxardırlar, biz də qorxuq ki, çıxardan kimi söküntü işlərinə başlayırlar. Buna görə bizdə indi sadəcə qarantiyalar lazımdır ki, hansısa rəsmi bir kağız lazımdır ki, binanın tarixi statusu araşdırılana kimi binada heç bir işlər aparılmasın və binaya müvafiq orqanlar öz rəyini bu qədər. Я один эфсайд, просто эфсайд пирдак. Тарихи данный эфсайд. Даже вы заявление можете. Башин Бэйк сізі не данышырды, не дейді сізді? Хайшелен бурда дейді? Адамлары, біз бурда отырып, о гелінде бізі бурдулар, güç tədbirlərində həmin o dolu adam. Ondan sonra da dostlarımızın birinə qurqay dedi ki, bəs sizi tapacaq, buradan sonra gülləyəcək. Nə bilmə nə dərəcədə o ciddi və ya qeyri-ciddi, o bilmir. Amma hal-hazırda onu dedilər. Ona görə mən şəxsən burada necə çıxa bilərəm? Mən çıxacaq, oturub, üstümüzə düşəcək, bizi gülləyəcək. Heç zayıflən yaza bilmir. Yəni, məni vurdular şəxsən. Yanağımdan vurdular, çox adam vurdular. Amma ki, ona görə də mən əslində polis dedir ki, gec zayıflən yaz ki, sən vurdular, okey, gedərəm. Qanun buradan çıxsa, və başqa adamlar da çıxsa, bəlkə onlara nəsə ola bilər. Ona görə də indi bilmirəm. Gözlüyüm burada, yoxsa çıxıb gedə bilərəm. Mən könüllüyəm, qaxıqlıyam Salam Sinemanın, eyni zamanda dəstəkçisiyəm, bir vətəndaşam. Boşaldıq, xahiş edirəm, boşaldıqsınız. Burada heç bir söküntü yox. İkinci quraşdırma işləri aparılmayacaq. Polis nəzarətində götürüləcək, qapıda bulunmayacaq. Xahiş edirəm, tərk edin. Sənətdən danışın. Ola bilər, uçqun olar. Xəsarət alarsa, ona görə xahiş edirəm, tərk edin. Ola bilər, başqa bir şey. Başqa bir şey ola bilmək. Ola bilər, başqa bir şey. Sənətsiz bir sumiyyət. Sənətsiz bir sumiyyət. Polis nəzarət. Ekspertizanın rəyi ilə gəlin, qardaşım. Yavaş, yavaş. Ekspertizanın rəyi ilə gəlin. Ekspertizanın rəyi ilə. Sənətsiz sıxmıyor. Sonra yürümüş bir tajələr. Məkənə, amma hələ sökürdülər eşlər, tələb edirlər ki, çıxartdı, qıntar edir. Sonra gəldilər, bunlar elə tam sürüşdü, çarpama dağılındı, çıxartdılar. Sonra polis gəldi, polis gəldi ki, yəni, belə bilirdi və dedi ki, nə qorulursa, onun kompensasiyası ödəniləcək. Polis tərəfindən mi, yoxsa burada ki? Polis yox, polis təzirə göstərdik. Yəni, əsas bu, yaran kimi ayəldə, bunu yəzməyəm əldə. Kimə əl qaldırdı onu, nə məşəyirdi sizə?